练上面。Adamı gözlemişsin. Sen de gözle yapın ver. Hadi hadi hadi. Bir dakika bir dakika. Tamam teras mı teras mı? Gözünü tır dur. Ver ver. Bir bakalım. Nivan dert bak. Əsl ekstrimdir, bunu yaşamaq lazımdır. Forsaj sərhədlərə yoxdur! Bugün mən sizə bir klubumuzun aqsaqqalla tanış edəcəm. Bəxtiyar müəllimdir. Yəni ki, bu idmanları yaşa baxmır. Fərqi yoxdur. Cavansan, yaşlısan, orta yaşlısan, fərqi yoxdur. Bu ekstrem hər bir yaş üçün, hər bir yaşı insanlar üçün maraqlıdır. Və həmişə bizim yürüyüşlərimizdə Niva avtomobillə gedən insan Bəxtiyar müəllimdir. Bəxtiyar müəllim
hamı Nivan filmine bakıp bilir ki, benim de Nivan belədir, benim Nivan keçer her yerden. Ama ben həmişə xatırladım ki, o Nivan bu Nivadan değil, bu başka Nivadır. Bəxtiyar müəllim, uzun müddət ki burada yok idiniz. Bugünkü yürüyüş barəsində istəyirəm söhbət edək. Birincisi, hər bir də minnətdarım bugünkü yürüyüşün təşkilinə görə. Çox maraqlı keçdi. Düzdür, bundan əvvəlki yürüyüşlərdə mənim bilmirəm, qismətim deyim, hava şəraiti nasıl olaraq yani belə maraqlı olmamışdı. Çünki yağmur yox idi. Bu dəfə şükür Allah, yani elə oldu ki, istədiyimiz kimi yani ürəyimizcə oldu. Çox yaxşı, çox maraqlı. Gəl! Nəmi, qulaq as mənə, sənin sol tərəfin, mənim sol tərəfim, buna bax, maşını oradan kalyadan çıxart, elə gəl. Rul, rul!
hemen bir defa olup baltağaca geldim. Şimdi yer o kadar doluydu, baltağ açılmadı. Onda hepsinden artık çok ödemem yani. Onda hatta hemşire deyirler ki niye baktım o böyle sındırdı. Niye bak böyle demiyordu durduğu yerde sındı. Bir neyse yerinde problem oldu. Ya, bu işler de böyle doğru da yani ki bunu nazara almak lazımdı. Bu Nivaftan Bildin sahiplerinden de biliyorum. Yani gelip bu Nivaftan Bildin'in bu yarışlarda, bu yürüyüşlerde necə göstermesini bilmek için onların burada gelip iştirak edilmeleri lazımdır. Yani onu da görsün. Burada Niva hansı şekilde hazırlanmış, hansı kompleksiyada yığılmış Niva bura lazımdır. Gelirdik, yani burada iştirak edilmeleri. Yine deyelim, bugünkü yürüyüşe göre her birimizde minnettarım. Çok maraqlı keçdi. Yani, böyle yürüyüşlerin tez olmasını arzularım. Hamza uğrar arzularım. Çok sağ olun her şeye göre. Bəxtiyar abi bir tane sual verirsin. En zayıf bad. Burada kimi görsün? Ya elə ümumiyyətlə yox. İnsanlar demir. Ya avtomobillə başlayın. Zayıf demirəm. Yani onların iştirak yeni başlayıblar. Bu işte uzun müddət gəlib getmələri lazımdır. Təcrübə yamaqlar lazımdır. Yani öyrənmələri lazımdır. Maşınların hazırlaması lazımdır. Yani bunu her birimizle, ben özüm de öyle, yani bir defeden alınan iş değil. Buna özüm bir defa lazım ve tecrübe yapmak lazım. Sonra gelin ki inşallah onlar da ne baksa gelip yani bu seviyede bu yolu bizim için en seviyede kesilir. Ben Zeyf Bendi görsədirəm. Oradadır, oradadır. Ama kim? Oradadır, oradadır. Zeyf Bendi. Bu bir zarafat idi Zehran. Bizim klubda Zehran yoktu. Sadece insanların təcrübəsini nəzərə alırıq. İnsanlar var ki, bu Rüfət ikinci dəfədir yürüyüşdə iştirak edir.
Yəqin üst başımdan başa düşdünüz ki, bugünkü yürüyüşümüz çox maraqlıdır. Marşrutu indi bir də xatırlatmaq istəyirəm. Hələlik yarı etməmişik. Hündürlükləri fəth etməyə hazırlaşırıq. Avtomobillərimiz də özümüzdə çox əziyyət çəkirik. Mənim avtomobilin mühərrikində problemlər olur. Avtomobilin mühərrikinin temperaturu yüksəkdir. Problem var bir balaca. Bu problemlə inşallah başa vuraram bu marşrutu. Və hələlik indiki olan hadisələrdən sizə məlumat verim. 3 dənə avtomobilimiz orada ilişib qalıb, biri ilişib qalıb və ikisinin yolunu bağlayıb. Bu patrul avtomobilidir. Avtomobilin yenə qeyd etmək istəyirəm ki, körpü hissəsi ilişir və avtomobil rahat hərəkət edə bilmir. Qaldı isə Pajero avtomobilini mən yerlər var ki, buksillə gətirirəm, öz avtomobilimə qoşmuşam və ağır yerlərdən bu avtomobillə belə vasitələ keçirik. İndi hələlik düşə aşağı, bu saat hal-hazırda bilmirəm orada vəziyyət nə yerdədir. Biz avtomobilləri saxlamışıq hündürlükdə və görək aşağıda nə baş verir. Gedək. Bələr, dalınca çiki-çiki gedək inşallah. Yaxşı? Gedək. Təkərdə yığılan palçığa fikir verdiniz. Məsələn, təkərin çəkisi 40 kilodursa, 40 kilodursa, orada yığılan palçıq təkərin çəkisini eləyir hardasa 70-80 kilo. O da nə qədər körpülərə ağırlıq verir. Ona görə də avtomobillərdə problem olur. Avtomobilin ehtiyat hissələri sınır. Sadəcə hər şeydə təcrübə ilə etmək lazımdır. Əgər avtomobil buradan keçmirsə, bu şəraitdən keçmirsə, onda müəyyən alternativ yol tapmaq lazımdır. Həmin məkana istəyirsən keçəsən, avtomobil də sındırırsan, özün də keçə bilmirsən oranı, oturursan meşənin içində peşman-peşman. Bu əsl ekstrimdir, bunu yaşamaq lazımdır. Forsaj sərhədlərə yox deyir.